Salam dostlar. E, bu günki videomuz ki ədət ədət və bir də ki bağlayıcı. Belə yəni, ki ədətdimi yoxsa bağlayıcıdımı bunu necə müəyyən eləməliyik? E, ən asan yollarından biri odur ki ki bağlayıcı olanda özündən sonra vergül qoyulur. Yəni bu zaman tapmaq daha rahatdır ancaq ə, bəzən suallarda qarşımıza ki-nin bağlayıcı ya da ədət olduğunu müəyyən eləyin bu tipli suallar düşəndə mötərizə daxilində qeyd olunmuşdur. durğu işarələri bil bil bilərək buraxılmışdır. Bu zaman tapmaq biraz çətinləşdirir işimizi, amma yenə də tapmaq rahat olur əslində. Ə, belə bir ə, tapmaq üslubu deyək və ya da göntəmm idi deyək müəyyən eləyə bilərik. Yəni tapmağımız daha rahat ola bilər. Müəyyən yollarla tapa bilərik. İki bunlar hansı formalarda olur? Məsələn, belə bir cümlə yazsaq məlum oldu ki havalar yenidən soyuyacaq. Bu tipli cümlədə, hə, biz artıq burada nəyə görürük? Ki-ni gördük. Ki burada bağlayıcıdımı, ədatdımı? Çünki vergül yoxdur. Dedik, bağlayıcı olduqda özündən sonra mütləqdir vergül qoyulsun. Ki bağlayıcı olarsa Bunun ədad yaxud da bağlayıcı olduğunu müəyyən etməkdən ötürür. Həmin bu ki-nin əvvəlindəki olan, yəni ki-dən əvvəlki hissəyə baxırıq. Yəni ki-yə qədər olan hissə buradır. Eee biz bu hissədə hər hansı bir cümlə üzvünün sualı çıxdığını görəriksə, müəyyən elə bilərsə ki, o zaman bağlayıcıdır. Məsələn, deyirəm ki, məlum oldu ki sual çıxdı. Burdan sual çıxdı. Nə. Deməli, hər hansı bir cümlə üzrə, yəni burda mübtədaanın sualı çıxdı. Demək ki, burada ki bağlayıcıdır və özündən sonra vergül qoyulur. Yaxud da başqa bir nümunə yazaq. Yenə e, yazaq ki, igid odur ki atdan düşə atlanır. Atdan düşə atlanıb. Yenə burda ki işlənib. Bağlayıcıdımı, ədattımı? Ki-dən əvvəlki hissədən sual meydana çıxırsa, ki-dən əvvəlki hissədən hansı sual meydana çıxır? İgid odur ki kimdir? Sualı meydana çıxdı burada. Da. Kimdir? Xəbərin sualı. Cümlə üzə kimi xəbərin sualı. Demək ki, ki burada bağlayıcıdır və vergül qoymalıyam. Yoxda başqa bir nümunə deyək. Məsələn, onu deyirəm ki başa düşmürəm. Yenə 2-dən əvvəlki hissəyə baxıram. Onu deyirəm, nəyi yenə 2-dən əvvəl sual meydanına çıxdı? Nəyi cümlə üzünün sualı meydana çıxdı? Başqa bir nümunə deyək. Bəzən işlədirik. Elə söz deyərəm ki 7 katından keçər. Yenə burada ki bağlayıcıdımı, ədaddımı onu tapmaq istəyirik. Elə söz deyərəm ki, necə söz deyərəm, nəcür söz deyərəm, hansı sözü deyərəm? ki dənə və sual meydanına çıxdı ki ilə. Yəni bax bu hissədən kiyə qədər olan hissədən sual meydanına çıxdı ki, demək ki ki burada bağlayıcıdır, özündən sonra vergül olmalıdır. Və ya xoddan başqa yenə bir nümunə deyim, bunla da bitirək. Elə danış ki hamı başa düşsün. Elə danış ki, hamı başa düşsün. Yenə burada biz nəyi görürük? Ki-ni görürük. Ki-nin bağlayıcı olb olmadığı necə biləcəyik? Necə danış? Yenə sual meydan açdı ki-dən əvvəlki hissədən. Demək ki, ki burada bağlayıcıdır. Yəni ki-yə qədər olan hissədən sual meydana çıxırsa, sual meydana bax mübtədanın suallığı, xəbər, tamamlıq, təyin və zərfliyin sualları meydana çıxır ki-dən sonra ikinci bir cümlə istəyirsə. Məsələn bax deyirik, məlum oldu ki, istər istəməz insan fikirləşir ki, görək bunun davamı hansı cümlə ilə gələcək. Yəni ki-dən əvvəlki hissə izah istəyir. Bax bu zaman izah istəyirsə, ki-nin əvvəlinki əvvəlki hissəsindən sual meydana çıxırsa və o suala cavab olaraq ikinci bir cümlə deyilirsə, biz bu, bu zaman ki-ni bağlayıcı kimi götürməliyik. Və yenə deyirəm, ki-dən əvvəlki hissədən sual meydan açır, hər hansı bir cümlə üzünün sualıdır. Bax, sözün sualı deyil, söhbət cümlə üzünün sualına gedir. Söz, məsələn, məlum oldu, nə oldu, məlum oldu. Bu sözün sualıdır və cümldə xəbər olur. Demək ki, ki-nin əvvəlindən və yax da nəyə deyirəm, deyirəm, bu sözün sualıdır. Yəni cümlənin sualı deyil. Nəyə deyirəm, deyirəm, nəyi deyirəm, onu deyirəm başa düşmürəm. Həm fikirləşərkən onu deyirəm ki, oturub fikirləşirək ki, aha, görək onu deyirəm, görək bu cümlənin davamı nə gələcək. Ba, səni başa düşmürəm. Bax bu tipli cümlələrdə, yəni ki-dən əvvəlki hissədə sual meydana çıxırsa, o sualın cavabı üçün ikinci bir cümlə isəyiriksə, bu zaman ki bağlayıcı funksiyası daşıyır. Yaxud da ki-nin əvvəllərki sözlər cümlə üzvü kimi xəbər olursa. Məsələn, məlum oldu cümlənin xəbəridir, odur, kimdir cümlənin xəbəridir, deyirəm cümlənin xəbəridir deyərəm cümlənin xəbəridir. De. Danış, nə et danış cümlənin xəbəridir. Yenə ki burada bağlayıcı olur. Başqa bir fərqli bir şey də de deyək. Əslən fərqli olmaya bilər, bəlkə çoxumuz üçün yenə təkrar olacaqdır burada. Ki nə zaman ədat olur? Bunu tapaq. Deyirəm ki isim, sifət, sayı əvəzlik zərf. Yəni bu nit hissələrindən sonra gəlmiş ki ədat sayılır. Mən ki damdan, bacadan baxmaq istədim. Burdakı ki oldu ədat. Niyə? Çünki mən əvəzliyindən sonra gəlir. Kitab ki almamışam. E, kitab ki almamışam. E, bu zamanda yenə ki ədat funksiyasında. İrəlidəki düşmən var. Yenə burdakı e, ədad funksiyasında çıxış eləyir. Belə düşünürəm ki, bu bilgi hamımıza yararlı ola bilər, bəlkə çoxumuz üçün təkrardır, çoxumuz üçün də yeni bir bilgi olar, deyə düşünürəm.